Bismillah, elhamdülillah, vəhdəhu, salatu və səlamu alə rəsulillah, əmmə bəd. Qardaş sual verir ki, Əbu Hanzalaya qardaşlar qulaq asırlar və o insan dünyəvi və şəri məsələləri bir-birinə calayaraq elə gözəl şəkildə danışır ki, onlar qardaşlar, yəni ona qulaq asan qardaşlar Azərbaycanda olan elm tələbələrinin və digər qardaşların onlara nəsihətlərinə, çəkindirmələrinə rağmen ona qulaq asmağa davam edirlər. Və bu barədə nəsihət nədir? Ümumiyyətlə, sual, yəni ki, mühüm sualdır. Biz buna inşallah mücməl olaraq qısa bir yəni, cavab verək. Daha sonra isə biz onun təfsilatını artıq işləmək məcburiyyətindəyik, bunu işləməliyik. Deməli, Əbu Hanzalaya gəlincə, qardaşlar, birinci mühüm məlumat, mən çox baxmamışam onun yəni, dərslərinə və s. heç səbrim yoxdur bu adamı axıra qədər izləməyə, çünki indi izah eləyəcəm nəyə görə, həm də vaxt yoxdur. Lakin qısa olaraq müəyyən bir şeyləri artıq nəzərdən keçirmişəm və o barədə, bu barədə təəssüratlarımı sizlə bölüşüm. Deməli, adam elm almaq məsələsindən başlayaq. Çünki mühümdür. Çünki avam üçün, bizim sıravi müsəlman üçün ən mühüm şey, birinci, yəni kimdən dərs alım, kimdən dərs almağa başlayım, kimə qulaq asım məsələsində birinci məsələ adamın kimdən elm götürməsini öyrənməsi olmalıdır. Yəni, adamın elminin nə üzrə olmasını bilməlidir. Bu birinci məsələdir. Çünki necə ki sələflərdən gəlib ki, bu din, bu elm dindir. Baxın dininizi kimdən götürürsünüz və bu İbn Sirindən və digər yəni təbiinlərdən də rəvayət olunubdur və buna və bu da ümumiyyətlə Quran və sünnə üzrə olan elmin üzərindədir. Və bu adamın elminə gəlincə bir müsahibəsi var. Bunu inşallah biz hissə-hissə kəsib qardaşlarımıza çatdırarıq həmin müsahibəni. Deməli, müsahibədə bu adam deyir ki, Türkiyədə başlayıb elm almağa, hansısa mədrəsədə oxumağa başlayıbdır. Daha sonra isə o mədrəsəni kifayət görməyib və elm almaq üçün Əl-Əhsar Universitetinə, yəni Misirdəki universitetə sənədlərini veribdir və ora qəbul olubdur. Və bir müddət orada, bir müddətdən sonra, yəni Türkiyədə artıq yəni, işlərimi yekunlaşdırdım və ora yol tutdum. Və ora çatandan sonra artıq orada baxır ki, iki qrup var. Mən fikir verin, qardaşlar, mühümdür. Adam, yəni Türkiyədə mədrəsədə dərs alıb, Türkiyədə mədrəsələrdə nə öyrədilər? Yəni, xüsusilə də bu 90-cı illərdə, ya da hətta yəni, son zamanlara qədər Türkiyədə mədrəsədə nə təhsil alınır, onu çox adam gözəl bilir. Yəni, ola bilsin ki, Qurandan nəsə əzbərləyibdir, sətfə olaraq da. Və həmçinin yəni orada olan o Türk mədrəsində bu dərs aldığı illərdə Türk mədrəsəsində təhsil verən müəllimlərin səviyyəsinə gəlincəksə bunu yəqin çoxunuz hamınız yəni yaxşı bilirsiniz. İndi bax fikir verin sonra deyəcəyim məsələyə. Deməli adam gedir Misrə. Misrə çatanda orada iki qrupun olduğunu görür. Birincisi Misirdə görür ki, universitetdə bunlar, yəni hətta insan dili bilmir. İnsan, yəni Türkiyədə mədrəsələrdə təhsil olan dili, ərəb dilini öyrənməsi mümkün deyil. Bunu deyən adam artıq yalançıdır. Amma bunu bilsinlər. Deməli, gedir ora, hələ dili bilməyə-bilməyə, adam, yəni normalda üstə girmirsən də, birinci məsələ sənin məsələn nə olmalıdır? Ərəb dilini öyrənməkdir. Və ərəb dilini öyrənmək əvəzinə, yəni düzgün formada öyrənmək əvəzinə adam artıq üstə gedən kimi baxır ki, bir qrup İbn Teymiyyənin əleyhinə danışır və bu aydındır, bu aşarılır və s. həm də burada haqqı, yəni haqqı isabət eləyibdir. İkinci qrup isə özünün dediyi kimi deyirəm, tipik Saudi alimləri düşüncəsində olan qrup idi. Yəni, nə demək istəyir? Yəni, əhlüsünnə və əl-cəmə eytiqadında olan alimlərdir. Yəni, indi bir sualımız var. Bu insan ora çatan kimi bu alimlərin hansı eytiqadda olmağını necə yəni, bildi? Yəni, əgər belə deyək, əgər
insana tutaq ki, əhlüsünnə və cəma barəsində bu insana müəyyən mənada dərs veriblər. Mücməl olaraq insan tanış olub hələ Misirə getməmişdən əhlüsünnə və cəmanın etiqadından və əhlüsünnə və cəmanın alimlərindən İbn Teymiyə və digərləri, yəni məşhur adlardan tanışdı və gedən kimi başa düşür ki, birinci qrup İbn Teymiyə qarşıdır. İkinci qrupa gəlincə isə, əslində ikinci qrup onun birinci qrupdan üz döndərməsinə səbəb olan qrupdur. Yəni, əsas elm, yəni o barədə elmin dünyaya yayılmasına bu, əslində o Saudi, yəni tipik Saudi düşüncəli alimlər adlandırdığı alimlərin xidmətidir ki, bunlar bu dəvəti dünyaya yayıblar və sən yaxşı onların vasitəsi ilə bildin ki, bu birinci qrup, bu aşarilərdir, məsəl üçün və digərləri, bunlar batil üzrədirlər. Bəs bu yəni üz döndərdiyin Saud tipli alimlərdən səni yəni uzaqlaşdıran nə oldu? Və yəni, bu sualı prost insan sadəcə insan düşünməlidir və buna cavab verməlidir. Və deməli bu insan artıq ora gedəndə nə edir? Hava ilə tərcih edir. Hava ilə tərcih edir ki, bəli, indi belə deyək də aşarilərdən çəkindirənlər iki cürdür. Bəyin də fikir verin və aşarilərdən çəkindi. Aşağılardan çəkinənlərə, çəkindirənlərə gəlincə isə bunlar demək olar ki, eyni məsələləri danışır, lakin aralarında müəyyən bir fərq olmalıdır. Bu insan o fərqi nəyin üzərində tutubdur? Hansı dəlillərin üzərində tutubdur? Yəni, maraqlıdır və sonra da deyir ki, və orada ona görə də hamıdan uzaqlaşdı və getdi məscidlərdə başladı dərs almağa. Kimdən dərs aldı, hansı alimdən dərs aldı? Kimin tələbəsi oldu, bu alim kimlərdən dərs almışdı, bunların heç biri barəsində insan məlumat vermir. Və 2-3 il, təqribən 3 il, 4 il orada yəni fırlandıqdan sonra qayıdır adam təzdən Türkiyə. Və Türkiyə qayıdan kimi özü də qeyd edilir ki, öz videosunda qeyd edilir ki, bunun yanına Azərbaycandan və digər ölkələrdən tələbələr gəldi və artıq onlara 3 əsas kitabını özünün qeyd elədiyi cümlə ilə deyirəm, onların həmişə eşitdiyi formada yox, başqa bir formada izah eləməyə, yəni təfsir eləməyə, şərh eləməyə başladı. Yəni onlara o dərs öyrətdi. Subhanallah, yəni və bundan və bu adamın da onlara nə öyrətdiyi, bu 3 il ərzində Misirdə, yəni hansı elm alıb, sən gəlmirsən cəmaata ümumiyyətlə kitab keçirsən və o kitabda nə öyrətmirsən, bu artıq bizim cəmaata məlumdur. Biz bilirik ki, bu insan Azərbaycana təkfir şübhəsini ilk gətirənlərdəndir və bu şübhəni, yəni bu şübhə ilə kimləri ki, yəni doldurubdur, kimləri ki təsir edibdir, onların sonra hansı qruplara qoşulması, Azərbaycana uzaqlaşması və başlarına nə gəlməsi də hamıya məlumdur. Və adamın ümumiyyətlə bu elmi barəsindədir. Və indi biz təsəvvür eləyək, əgər bizim Azərbaycandakı yəni insanlar, adi avam insanlar, bizim tələbələri yox, onu tərcih edirlərsə, Bu insanların həmin tərcihləri də elə o Abu Hanzalanın Misirdə aşağılardan çəkindirən o iki qrup var ha. O iki qrupun arasındakı tərcihinə oxşuyur. Yəni sən nəyin üzərində tərcih götürməlisən? Halbuki avamın, yəni avam, üzdə o gedəndə də avam idi. Yəni 2-3 il ərəb dili öyrənmək və sər bir insanı avam səviyyəsindən çıxartmır. Bu hələ insan hələ də avam səviyyəsində qalır. İnsan avam səviyyəsindən bəzi alimlər, yəni bir çox alimlər deyirlər ki, artıq müctəhid səviyyəsinə çatanda artıq insan avam səviyyəsindən çıxır. Və digər hallarda insan hələ də avamdır. Lakin avamın arasında da fərq qoyublar. Dəlillərə baxma qabiliyyəti olmayan. Yəni, elmin başlanğıcında olan elm tələbələrinin əksəriyyəti dəlillərə baxmaq qabiliyyətində olan avamdır. Bu insan avam olaraq, yəni hətta bu adam sırf avam olubdur, sırf avam, yəni 2-3 il ərəb dili öyrənibdir ancaq və onun üzərində artıq, yəni sələfi şeyxlərin arasında tərcih eləməyə bacarırsa, bu adam tərcihini nəyin üzərində eləyibdir? Baxın, nəyin üzərində eləyibsə, bizim Azərbaycandakı o Abu Hanzalaya qulaq asanlar da tərcihini eyni əsasın üzərində eləyirlər. Və bu tərcih nədir? Tərcih, yəni ümumiyyətlə bir şey qayda gətirim ki, bir çox alimlər, cümhur alimlər avamın içtihadının seçəcəyi alimdə olmasıdır.
Yəni seçəcəyi alimdə ya da elm tələbəsində olmasını deyirlər. Yəni misal üçün avam tutaq ixtilaflı məsələdə rəy sahibi ola bilməz. Əgər o bir rəyi seçirsə, mütləq və mütləq havasını izləmiş olur. Çünki onun tərcih eləmək qabiliyyəti yoxdur, gücü yoxdur. Yəni mütləq müqayidədən ayıra bilmir, amı xastan ayıra bilmir və digər məsələlərdir. Cəmi eləyə bilmir, nəsqləri bilmir, tərcihləri, tərcih qaydalarının heç birini bilmir. Yəni, bunlar hamısı dəqiq elmlərdir. Və bunu bilmirsə, artıq insan nə edir? Havasından tərcih edir. Götürür tutaq bu alimin sözünü, bu birisi alimin sözünü, deyir ki, bu mənim ürəyimə daha çox yatırır. Misal üçün, necə ki, Abu Hanzalan misalında adam Türkiyədən təzə gedibdir, artıq orada tərcih edib ki, bunlar Saudi tipli adamlardır, bunlar isə nədir? Bunlar isə haqq üzrədirlər. Nəyin üzərində bunu elədin? Əlbəttə ki, havanın üzərində. Və avamın hava üzərində tərcih eləməsi artıq onun bidətə düşməsinin əlamətidir. Bidətə düşməsinin əlamətidir. Bizim Azərbaycanda da çox təəssüflər olsun ki, təkfir şübhəsinə düşən bir çox qardaşlarla söhbət eləyəndə onlar deyirlər ki, mən deyir Şeyx Fozanın, yəni götürdü rəyə götürəm. Deyirəm ki, əzizim, sən bunu nəyin üzərində götürürsən? Deyir ki, Şeyx Fozan yalan deyir. Deyirəm, yaxşı, onda İbn Hüseyin Rahimullah bu tutaq misal müəyyən bir məsələdə onun əksini deyir. O yalan deyir. Deyir ki, yox. Deyirəm, yaxşı, nəyin üzərində seçdin? Deyir ki, mənim bu dəlillər daha çox ürəyimə yatır. Subhanallah, yalan danışırsan əzizim, ürəyinə yatmır. Yəni sən havanla gedirsən sadəcə. Sən havanla gedirsən. Və ikinci məsələ, sən daha çox ürəyinə yatan insanları izləyirsən. O dəlillərə də baxmırsan. Yəni sənə kim köyrədib ki, bu məsələdə misal üçün Şeyx Fozanın rəyi üstündür? Sən o adamı sadəcə o adamdan ola bilsin xoşun gəldiyinə görə və kimdənsə nifrət edirsən, o adama nifrət elədiyinə görə bu adamın o adam da bu adamın əksinə olduğuna görə o adamı tərcih edirsən. Amma halbuki avamın içtihadı, yeganə içtihadı alimlədirlər, cümhur alimlədirlər ki, usulçular deyirlər ki, yeganə içtihadı o seçəcəyi elm tələbəsini, elmini kimdən alacaqsa, o elm tələbəsinin kimlərdən olmasını təyin eləməsi üçün olduğu içtihaddır. Yəni, adam çalışmalıdır ki, bu adamın şeyxi kimdir? Bu adam kimlərdən dərs alıb? Bu adamın, ümumiyyətlə, bu adam kimlərdən dərs alıb? Yəni, əhlüsünnə və cəmaatın əqidəsindən dərs alıb yoxsa? Bu adam Quran və sünnəyə, yəni, ən azı baxmalıdır ki, bu adam Quranla sünnəyə, yəni, insanları yönəldir yoxsa yox? Lakin birincisi, kimdən dərs almışsan? Yəni, kimdən dərs almışsan? İndi bana fikir verin. Təsəvvür eləyin, Mədinə tələbəsini Abu Hanzalardan üstün tutmaq üçün yəni çoxlu səbəblər var. Yəni avam adam baxmalıdır ki, bu adam əlhəmdülillah filan yerdə dərs alıbdır, filan yerdə dərs alıb Mədinədə və Mədinədə kimlərdən alıb? Alimlərdən dərs alıbdır, şeyxlərin izin dibində oturubdur, düzdürmü? Və sonra isə Mədinə tələbələrinin özləri də çox olduğuna görə digər Mədinə tələbələrindən də soruşa bilər. Yəni axsaqqallarından və s. digərlərindən onlardan əvvəl onları tanıyanlarından soruşa bilər. Və ən azı Mədinə tələbələri arasında danışılan söhbətlərdən bilə bilər ki, bəli, bu adamda filan-filan problemlər var. Düzdürmü? Amma istənilən halda bu adamın da Mədinə tələbələrini qoyub gedib Abu Hanzaladan dərs alması üçün ona qulaq asıb, buna dərs almaq da demirlər. Bu, yəni qulaq asıb faydalanması üçün. Əsas nədir, qardaş? Əsas ancaq havadır. Və insanın müraciəti havası olduqda, artıq insan hava əhlindəndir. Nəyə görə? Bunun da səbəbini izah edim. Çünki Allah Subhanahu-taalanın, bu din Allah Subhanahu-taalanın xitabından ibarətdir. Allah Subhanahu-taala bizə xitab eləyibdir. Bizə xitab eləyibdir və o bizə əmrlər gətiribdir. Əmrlər veribdir və bizə müəyyən şeylərdən çəkindiribdir, qadağanlar veribdir. Və Allah Subhanahu Taala'nın mütləq olaraq əmr elədiyi, yəni qeydsiz olaraq əmr elədiyi şeyləri biz mütləq götürməliyik. Qeydən olan şeyləri qeydən götürməliyik. Lakin sabah kimsə gəlirsə, hansısa bir bidətçi gəlirsə və orada o qeydləri özü qoyursa, və bir mühüm məsələni dediyim ki, Allah Subhanahu Taala'nın əmrləri, mutlaqlarına, qeydlərini ancaq şəriət yəni gətirməlidir. Tox mutlaq əmrə, mutlaq başa düşülən bir şey, qeyd mutlaq şəri dəlilin üzərində olmalıdır. Lakin insan gəlir, avam gəlir, onu havasından eləyirsə, qardaş, havasından eləyirsə,
Artıq bu havasınla elədiyi qeyd şəri qeydə bərabər səviyyədə olur. Və ona görə də alimlər bidətin fəsadı barəsində danışanda deyiblər ki, bidət insanı şəriəti qoyanla özünü bərabər tutmasına da aparıb çıxarır. Yəni şirkdir. Bidətdə şirk var. Yəni nə edir? Çünki artıq şəriətin bunu İmam Şatibi gətirir İhtisam əsərində deyir ki, şəriətin qoyduğu, yəni qeydləri yox, öz havasının qeydini götürdükcə insan nə edir? Artıq havasını izləmiş olur. Hə. Və insan da indi bu insanlar, yəni Abu Hanzal, digərlər və s. onlar şəri məsələlərdə öz havasını qoyur, deyir ki, bu mənim ürəyimə yatır və bunun düz olması üçün mənim havama uyğun olmasıdır. Uyğun olmasıdır və artıq o nə edir? Öz havasını şəri dəlillərə bərabər eləyir. Çünki nəyə görə? Şəri dəlilləri başa düşə bilmir. Başa düşə bilmədiyinə görə artıq ona edilən nəsihətləri tərk edir və artıq şəri dəlillərə bərabər olaraq insan öz havasını gətirir. Və bu da nədir? Artıq şəriətdə, təşriqdə şirk eləyir insan və insan artıq qeydləri özü qoyur və ona görə buna hava əhəl edilir. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir səhih hədisdə bu məsələ, yəni xüsusi qeyd olunubdur və Peyğəmbər sallallahu əleyhi və səlləm Abdullah ibn Amr ibn As radiyallahu anhudan gələn hədisdə deyir ki, "Fələ yu'min əhədukum həttə yəkun həvahu təbəni məcətu bih." Deyir ki, heç biriniz mənim havası mənim gətirdiyimə tabi olmayınca iman gətirmiş olmazsınız. Yəni, insanın havası olmalıdır, şəri dəlilə tabi olmalıdır. İnsan isə şəri dəlili özü, yəni nəfsinə, öz havasına tabi eləyəndə artıq bu nə olur? Hava əhli olur. Və bizim Azərbaycanda da bu cür, yəni tərcihlər eləyən, bu rəyi mən bu rəydəyəm, mən o rəydəyəm və s. bu qardaşlarımız Allah onlara hidayət versin. Və biz danışanda görmüşük, vallahi eləsi var ki, danışmışıq, onlarla izah eləmişik, söz tapa bilməyibdi. Lakin deyib ki, mən yenə öz qaldı bildiyimdə bilirəm. Yəni, nə tövbə eləyibdi və sonra görsən ki, bu adam yenə də gedir, o həmin hava əhlinə oturub durur. Hava əhlinə olan qardaş, o digər tərəfin gətirdiyi, hətta ərəbcə, yəni necə səhv tərcümələrini izah eləmişik, göstərmişik, başa salmışıq, izah eləmişik, məsələnin ətraflı yenə də bildiyini eləyibdir. Nəyə görə deyir ki, o adam kişi adamdır, o adam belə adamdır və bu cür xasiyyətlə, bu cür məsələlərlə, bu cür məsələlə gedən artıq, yəni söhbət sən adamın kişi əhli olması və s. ondan yəni götürmürsən. Sən baxırsan adamın yəni dəlillərə, adamın əhlüsünnə və cəmi olmasına və bunun da yeganə yolu nədir? Sən bunu ancaq soruşmaqla və onun artıq mötəbər alimlərdən dərs almasına etiqad eləyənə qədər sən bu sözü deyə bilməzsən, əzizim. Sənin yeganə tərcih vasitə nədir? Şəri dəlillərdə tərcih vasitən havandır və izləməkdə də tərcihin yenə havandır. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm dediyi məsələlər, Peyğəmbər sallallahu əleyhi və səlləm gətirdiyi dəlillər, Allah Subhanahu taala Quranda qoyduğu dəlillər deyil. Və bu cür insanlar, yəni əsl iman gətirmirlər. Bunların imanlarında daim şübhələr olur, daim yəni ittihablar olur, yəni tərəddüdlər olur və axırda da bu cür insanlar azdırlar. Bu Hanzalaya gəlincə, yəni eyni məsələdir. Necə bu adam o vaxt tərcih elədi? Eyni qaydada bunu tərcih elər. İnsan yəni 2 il oxuyub gəlib artıq nədir? 3 əsas kitabdan, yəni sadə kitablardandır. Artıq başqa cür keçməyə başlayır. Subhanallah, buna insan fikir verməlidir, əzizlər. Və Abu Hanzalanın ümumiyyətlə məsələlərinə gəlincə, məsələ nədir orada? Bu insan höccətsiz təkfir edir. Bu bir. İkinci və təkfir barəsində olan dəlilləri, təkfir barəsində olan ümumi dəlilləri bu insan xüsusi hallara və xüsusi şəxslərə tətbiq edir və o dəlillər insanları aldırır. Onun zəlalətlərindən biri, ən böyük problemlərdən biri bu adamın işidə çağırmasıdır. Bu adam konkret işidə çağırır və konkret açıq aydın insanları buna həvəsləndirir. Bu iki. İşid də yəni aydındır da qardaşlarım. Yəni bu işid elə bir qurumdur ki, bunun yəni yeganə məqsədi və bu Avropa tərəfindən və Farslar tərəfindən qurulan bir şeydir və onun yeganə məqsədi müsəlmanlara, əhlüsünnədən olan müsəlmanlara zülm etmək, əhlüsünnə və cəmiyyətin yer üzərinə silmək və dünyada İslamı terror kimi göstərməkdir. Yəni terror yəni dəhşətli bir şey, din kimi göstərməkdən uzaqlaşdırmaqdır. Və bu insan bunu dəstəkləyir. O işit ki, müsəlmanların başlarını kəsir. O işit ki, müsəlman qadınları cariyə götürür, əsir götürürlər və onları Sübhanallah Avropaya satırlar, qardaşlarım. Yəni onları Avropaya satırlar bu adamlar. Yəni müsəlmanların namuslarını kafirə satırlar. Bu cəmiyyət ki, onun başında konkret İranın və Avropanın xüsusi kəşfiyyat orqanlarının
agentləri dayanır. Necə insan buna həvəsləndirir? Və onun zəlalətləri, yəni ümumiyyətlə çoxdur. Kəbəni və Mədinəni tağutun hökmranlığı altında göstərir və deyir ki, yer üzərində bu dəqiqə bircə dənə də müsəlman ölkəsi yoxdur, hətta Saudiyanı nəzərdə tutur və Saudi alimlərin hamısını tağuta xidmət edən yalançılar adlandırır. Subhanallah, necə bu insana, yəni siz necə bu insana qulaq asa bilirsiniz, qardaşlarım? Yəni, Allahdan qorxmaq lazımdır və sən tərcihi eləndə havanla mənim rəymə yatan şəkildə danışır, bu yox, bu olmamalıdır və bu zövqü seçməklə sən zövqü izləyirsən. Misal üçün, zövqlə dərs götürməkdən misallar gətirəm. Adam dərsdir, arxa fona qəmli bir naşida qoyur. Bu qəmli fonda naşidaya qulaq asır, artıq təbii ki, o naşida onun mənasını başa düşmür. Onun bədəninə yəni təsir edir. Biz də naşida barəsində ümumiyyətlə dərs buraxdıq bu yaxınlarda və qayda gətirdik ki, naşida insanın əgər hava bədəninə təsir edirsə, artıq yəni fiziki olaraq təsir edirsə, insanın bu cür qulaq asması caiz deyil. Çünki onun mənası da əsas mühüm olan və mənasını başa düşməyin təsirisi insanın artıq deməli bu nədir? Artıq musiqinin yerindədir. Musiqini qoyur arxa fonda və neyir? Onun danışdığı kəlmələri gözəl görür. Çünki zövqünə oxşur. Zövqə oxşamaq nədir? Havasını üstün tutub dili, dəlilləri havasına tabi eləməkdir. Yəni bu cürdür. Yəni artıq onun xoşuna gələn formada danışır, gözəl, gəmli danışır, o məsələni götürür. Subhanallah. Bu artıq konkret havanı izləməyin bir yəni nümunələrindir. Və fikir verin ki, bidət əhlindən olan insanlar həmişə bu cür metodlardan istifadə edirlər ki, insanların hisslərinə təsir göstərsinlər. Vallahi bu dəhşətdir. Vallahi bu dəhşətdir. Ona görə də əziz müsəlman, bax kimdən elmivi götürürsən və bu adam konkret, yəni konkret ən azğın yəni xavariclərdəndir. Bu adamdan sən bu xavaricilərə qoşulmağa çalışır, insanları, müsəlmanları, hətta alimlərini təkfir edir. Sən necə bu insandan yəni elm götürsən? Özü isə elmi yoxdur. Kimdən elm alıb bu adam bilinmir. Bu adam artıq birinci mərhələdə artıq öz tərcihini bayaq başa saldığım qaydada eləyibdir. Yəni bu cür insana necə dərsən? O ki, qaldı dünya məsələlərinə gəlincə, vallahi qardaş, bu insanın dünya cəhətdən elm deyilən şey yoxdur. Bu insan məsləhə, məfsədə fikri anlamır, yəni bilmir ki, bu məsələdə tox bu qadağanın axırı nəyə çıxaracaq, tox bu əmri verməyin axırı nəyə çıxaracaq, yəni hətta dünya məsələlərində bunu başa düşmür, yəni ona görə mən bilmirəm burada nəyini yəni izləyirlər bunun və ümumiyyətlə son nəticə odur ki, müsəlmanlar gərək Allahdan qorxsunlar və onlara edilən nəsihətlərə tabi olsunlar. Necə ki, Allah Subhanahu Quranda deyir ki, وَلَوْ أَنَّهُمْ فَعَلُوا مَا يُعَضُونَ بِهِ لَكَانَ خَيْرًا لَهُمْ أَشَدَّ تَثْبِيتًا Deyir ki, əgər onlar onlara deyilən, vaz edilən nəsihətlərə qulaq assaydılar, ona əməl eləsəydilər, onlar üçün daha xeyirli və sabitlikləri üçün daha möhkəm olardı. Və Allah Subhanahu bunun mükafatını deyir. Və idəllə ətəynəhum illə dunnə əcrin azimə. Onda biz onlara öz yanımızdan böyük bir əcr verərdik, mükafat verərdik. Və hədəynəhum sıratlı müstəqimə. Biz onları doğru yola yönəldərdik. Bu barədə bir dərsimiz var. Fitnələr dağılanlar. İndi qardaşa deyirəm, onu yenidən qoyar. Ona qulaq assınlar. Orada bu məsələni daha ətraflı izah eləmişəm. Və ona görə də Peyğəmbər sallallahu əleyhi və səlləmə gələn səhifədə gəlir ki, səhv eləmirəmsə, Numan Bəşirdən əlini qulağına tutaraq deyir ki, eşitmədim deməyin, deyir ki, insanlar var idi, gəmi ilə gedirdilər, mənasını danışam və üstdə olanlar aşağıda olanlara su verirdilər və üstdə olanlara su verməsindən narazı olanlar neynədilər, deyir ki, bu gəminin altını qazsaq, deşsək, o taxtanı qaldırsaq, elə bir suya biz özümüz çıxarıq. Yəni, ağılla neynədilər, ağılı artıq onlardan, üstdə olanlardan üstün tutdular və onu deşmə ilə həm gəmini batırdılar, həm özlərini batırdılar, həm üstəkini batırdılar. Qardaşlarım, elə eləməyin. Allahdan qorxun. Ayədə kimi deyən sizə nəsihətlərə, verilən nəsihətlərə qulaq asın. Dedilir, çəkinin. Bu adamın təkvi, yəni bu adamın fitnəsinə düşməyin. Özünüzü öz əlinizlə həlak eləməyin. Və inşallah bu adam barəsində yəni konkret məqamlarınla videoları kəsib hazırlayıb inşallah qardaşlara təqdim edərik. Və sallallahu əleyhi və səhbi əcməin.